Ümummilli lider Heydər Əliyevin anadan olmasının 100 illiyi ilə bağlı dünyanın bir sıra ölkələrində silsilə tədbirlər keçirilir və bu gün də Ukraynanın qədim Jitomir şəhərində Jitomir vilayət radasının, yəni parlamentinin mərkəzi kitabxanasında fotosərginin rəsmi açılış mərasimi keçirilir. Azərtacın təşəbbüsü və təşkilatçılığı, Azərbaycanın Ukraynadakı səfirliyinin, Ukrayna-Azərbaycanlıları Həmrəlik Kongresinin birgə dəstəyi ilə keçirilən fotosərgidə Ulu Öndər Heydər Əliyevin həyat və fəaliyyətini, Ukraynanın sabiq prezidenti Leonid Kuchma, habelə dünya liderləri ilə görüşlərini, beynəlxalq təşkilatlarda çıxışlarını əks etdirən fotolar nümayiş edilir. Həmçinin Ulu Öndərin həyat və yaradıcılığına dair Ukrayna dilində çap olunan kitablar tədbir iştirakçılarına təqdim olundu. Выставка посвящена Алиеву, это чудовый заход для этого. Хейдер Алиева хэср olunmuş bu tədbir çox gözəl hadisədir. Хейдер Алиевин siyasətində hər zaman Ukraynaya çox böyük dəstək görmüşük. Hələ Sovet dövründə o Ukraynanın bərpasına kömək etdi. Leonid Kravçukun zamanında o taxıl biçin üçün ölkəmizə benzinlə yardım etmişdi. Ukraynada 2020-ci ildə Qarabağda 44 günlük müharibə zamanı Azərbaycana dəstəklədi və hazırda Heydər Əliyevin oğlu prezident İlham Əliyevlə bizim dostluq münasibətlərimiz var. Azərbaycan və Ukrayna bir-birini daim dəstəkləyəcək və mən bu fotosərgiyə dəvətə görə minnətdaram. Gələcək əməkdaşlıqlarımıza da böyük ümid bəsləyirəm. И я вдячен за запрошение на такую фотовыставку организованную и с великой надеждой на сотрудничество Украины и Азербайджана. Tədbirdə çıxış edənlər bildirdilər ki, Heydər Əliyev müasir Azərbaycanın qurucusu, Azərbaycan və Ukrayna arasında dostluq münasibətlərinin banisi və Ukraynanın böyük dostu idi. Vurğulandı ki, SSR Nazirlər Kabineti sədrinin müavini işlədiyi dövrdə Ulu Öndər Ukraynada bir sıra iri sənaye müəssisələrinin, fabriklərin, mədəniyyət və idman komplekslərinin tikintisinə köməklik göstərib. Çox xoşdur ki, Azərbaycan xalqı öz liderlərini xatırlayır. Öz ölkəsinin inkişafı üçün çox işlər görən insanları unutmur. Mən bugün bütün Jitomir vilayəti adından, bütün Ukrayna adından Azərbaycan xalqına belə çətin bir zamanda Ukraynaya göstərdiyi humanitar yardıma görə təşəkkür edirəm. Onu da qeyd edək ki, Jitomir sakinlərinin marağına səbəb olan fotosərgi dekabrın 11-nə kimi davam edəcək. Emir Hüseynli, Jitomir, Real TV.